Silah canlı qüvvənin və digər obyektlərin, texnikanın tikilləri məhv və ya zədələnməsi üçün nəzərdə tutulan qorxudur. Silahlar iki yerə bölünür, ateşli və ateşsiz. Bugün söhbət açacağımız silahlar ateşsiz, yəni soyuq silah və onların ekspertizası barədə olacaq. Bu ekspertiza Məhkəmə Ekspertizası Mərkəzinin Ballistik və Trasoloji Ekspertizalar Şöbəsində həyata keçirilir. Bildiyimiz kimi Cinayet Məcəlləsinin 228.4. maddəsində soyuq silahları əldə etmə, daşıma və gəzdirməyə görə cinayet məsuliyyəti nəzərdə tutulmuşdur. Baxış və axtarış zamanı insan üzərindən götürülmüş predmetlər, eləcə də idxal zamanı sərhəddən götürülən predmetlər, demək, predmetlərin soyuq silah olub-olmamasını müəyyən edilməsi məqsədilə mərkəzi ekspertizalar təyin olunur. Bu ekspertizaların böyük bir hissəsi yerli polis qurumlarından, Dövlət Sərhəd Xidməti və Dövlət Gömrük Komitəsindən təyin edilir. Bildiyimiz kimi xidməti və mülki silah haqqında 30 dekabr 97-ci il tarixli qanunun 3-cü maddəsinə əsasən ölkəmizdə bir sıra soyuq silahların, o cümlədən of silahlarının, nunçakların, əl işliklərinin dövriyyəsi qadağan edilmişdir. Hansı silahın xidməti və mülki silah haqqında qanunun 3-cü maddəsinin təsir dairəsinə düşməsini ekspertiza müəyyən edir. Predmetin soyuq silah olması birbaşa onun təyinatından asılıdır. Soyuq silahlar küstar və ya zavod üsulu ilə hazırlanmasına görə fərqləndirilir. Zavod üsulunun özü də bir sıra müəyyən kriteriyalara görə təsnifat aparılır. Döyüş silahları, ümumi təyinatlı of silahları və təsərrüfat məişət təyinatlı silahlardır. Bu sonuncu göstərdiyimiz turist bıçağı hesab olunur. Bunlar zavod üsulu hazırlanandır. Bəzən isə soyuq silahlardan zavod üsulla yox, kustar üsulla hazırlanır. Bunların təsərrüfat təyinatı yoxdur. Bu silahlar kustar üsulla hazırlanmış bıçaqlardır. Bundan əlavə bıçaqlar təsnifatına daxil olmayan, amma soyuq silah hesab edilən bir sıra digər əşyalar, predmetlər də mövcuddur. Bunların misal olaraq 5 barmaqları göstərmək olar. Soyuq silahlar ekspertizaya yalnız qanunsuz əldə etmə və gəzdirmə cinayətləri ilə bağlı deyil, eyni zamanda xəsarət yetirməklə bağlı da tədqiqata göndərilir. Xəsarət yetirilən zaman, əgər xəsarət soyuq silahdan istifadə etməklə yetirilmişdirsə, istintaqı əhəmiyyət kəsb edən məsələ onun üzərində əl barmaq izlərinin olub-olmamasının müəyyənləşdirilməsidir. Bu zaman onun daktiloskopik ekspertiza təyin olunur və tədqiqata təqdim edilmiş predmet üzərində insan əl izlərinin olub-olmaması avadanlığımız vasitəsilə müəyyən etmək mümkündür. Bəzən insanlar xarici ölkədə olanda və ya internetdə bəyəndiyi əşyanı alır və ya sifariş edir. Həmin əşya ölkəyə idxal olunan zaman onun soyuq silah olub-olmamasını müəyyən etmək üçün gömrük tərəfindən ekspertizaya təqdim edilir. Soyuq silahlar qeyd etdiyim kimi vurucu, deşici, kəsici, zədələr yetirmə xüsusiyyətinə malikdir. Gördüyümüz bu predmet internet vasitəsilə məişət təyinatı olan vasitə kimi, predmet kimi sifariş olunmuşdur. Məişətdə döyən kimi bunun xüsusi, yəni internetdə reklamı getmişdir. Lakin predmetə ümumi baxış keçirdikdə bunun soyuq silah olduğu müəyyənləşdirilir zədə yetirmə xüsusiyyətinə görə. Tədqiqata təqdim edilmiş predmetlərin tiyəsinin qalınlığı, möhkəmliyi, bəkliyi, zədə yetirmə qabiliyyəti, tutma hissəsindən, dəstək hissəsindən quruluşu və digər əlamətlər götürülür. Tiyənin qalınlığı ölçülür. Tiyənin qalınlığı soyuq silahlar üçün nəzərdə tutulmuş ölçülərə uyğun olduqdan sonra avadanlıq vasitəsilə onun möhkəmliyi yoxlanılır. Bıçaq və ya soyuq silaha bənzər əşya sifariş verərkən satıcının sözlərinə etibar etməklə yanaşı, həm də yoxlayın. Əgər ekspertiza gətirilən əşyanın soyuq silah olması barədə rəy verərsə, işin hallarına görə istintaq orqanı faktla bağlı cinayət işi də başlaya bilər. Qanunla üz-üzə qalmamaq üçün çalışın mütəxəssislə məsləhətləşin və ya bu tip əşyaları ixtisaslaşmış mağazalardan əldə edin. Çünki qanunu bilməmək məsuliyyətdən azad etmir.